Real TV'nin efirində Nərmin Adil qızıdır. Biz hazırda Bakutel 2018 Telekommunikasiya, İnnovasiya və Yüksək Texnologiyalar sərgisindəyik. Qeyd edim ki, bugün sərginin sonuncu günüdür. Yəni sərgi bildiyimiz kimi 4 gün davam edir. Bugün sərgi saat 4-ə qədər fəaliyyət göstərəcək. Buna baxmayaraq, yəni bura hələ də gələnlər var. Belə deyək, izləyicilərin böyük marağına səbəb olub. Elə maraqlı stendlər çoxdur. Burada bir diqqətimi cəlb edən stend oldu. Azərbaycanın ilk milli super qəhrəmanları, belə deyək, milli qəhrəmanlarımızın burada görüntüləri canlanıbdır. Hansı ki, burada həmin o milli qəhrəmanlara aid kitablar almaq mümkündür. Eləcə də bu sərgiyə uyğun olaraq onları eynəklə izləyəcəyik. Daha ətraflı bizə layihənin rəhbəri Xuliyyə Cəfərova məlumat verəcək. Xuliyyə xanım, bir daha salam. Salamlar. Bizə bu gözəl stendiniz, maraqlı stendinizlə bağlı məlumat verərdiniz. Belə deyək, özəlliyiniz nədən ibarətdir? Nədir bax? Buyurun. Bizim layihəmiz Küləy adlanır. Küləy Azərbaycanda ilk VR kitab layihəsidir. Bu Küləy seriyasının, trilogiyasının kitabları əsasında hazırlanmış səhnələrdir ki, onlara xüsusi VR eynəklərlə baxmaq mümkündür. Onu qeyd edeyim ki, Küləy seriyasında Azərbaycan ədəbiyyatında ilk milli super qəhrəmanlar yer alıb. Mən sizi onlarla tanış eləyim ən yaxşısı. Bu Gülnurdur. Gülnur heyvanları belə deyim də idarə edə bilir. Bu Bozqurtdur, qədim Türk mifologiyasından tanıdığımız. Bu Küləkdir, əsas personaj. Bakını təmsil edən Küləklər şəhərini təmsil edən qəhrəmandır. Bu Gülcandır, o bitkiləri və çiçəkləri idarə edir. Fövqəl gücü budur. Bu Qayadır, Qaya şuşalıdır. Qaya kimi sərtdir, yenilməzdir. Bu isə incidir. İnci dəniz qızıdır və onun sehirli inciləri var. Və onlar belə deyək, dünyanı yox, kainatı xilas eləməyə çalışırlar. Və bu kainatın ən özəl yeri isə Azərbaycandır. Maraqlıdır ki, bu nağılları həm də burada eynəklə izləmək olacaq. Bəli, virtual eynəklər, virtual reallığa daxil olur həmin eynəklər vasitəsilə və kitabda onlar müxtəlif səhnələrə tamaşa edir ki, məsələn, kitabdakı yel kürəsi var, əsas məkanlardan biri. Tamaşaçı yel kürəsinin necə bir yer olduğunu, oradakı yel dəyirmanlarını və s. eynəklər vasitəsilə görür və oradakı qəhrəmanları görür eynəklərin içərisində. Yəni bu da bir yenilikdir ki, biz texnologiya ilə belə deyim, müasir texnologiyanı birləşdirərək ədəbiyyatla oxucular üçün daha maraqlı bir hala gətirmək istəyirik. Yəni bu sahəyə olan marağı, ədəbiyyata olan marağı artırmaq istəyirik. Layihəmizin əsas məqsədi bundan ibarət. Yaşadıysa 12-dən yuxarı. Bu ilk kitabda heç bir yaş məhdudiyyəti yoxdur əslində, fantastika janrı olduğu üçün əsasən 12 yaşdan yuxarılar üçün daha anlaşılıqlı olar. İkinci kitab isə yanvardan etibarən inşallah çıxacaq. Küləy Bozqurdun sirri. Orada isə yaş həddi daha bir qədər böyüyür. Təşəkkür edirəm Küləy xanım, sizə uğurlar bu işdə. Gördüyünüz kimi bu stenddə fantastikanı sevənlər üçündür, belə deyək. Ancaq Bakutel 2018 isə heç də fantastika deyil, reallıqdır. Və belə deyək, yenə qeyd edirəm, saat 4-ə qədər davam edəcək. Hələ də baş çəkməyənlərə məsləhətimiz, tövsiyəmiz odur ki, baş çəksinlər, yeni belə deyək, IT sahəsində yeni informasiyalar əldə edəcək. Biz də buradayıq, ən son məlumatları sizə çatdıracağıq. Onu da qeyd edim ki, burada dünyanın 20 ölkəsindən 230 şirkət və 10 milli pavilyon iştirak edir. Olduqca maraqlıdır. Biz də buradayıq, canlı yayınlarımız və xüsusi reportajlarımız olacaq. Odur ki, real olana istinad edin.